Çok kısa bir müddətdə bir neçə seansdan sonra uşaqda aktiv hərəkətlər əmələ gəldi. Həmin aktiv hərəkətlərdə, məsəl üçün, mən gözləmirdim elə hərəkətləri, açıqı. Emre xan, problemi nə idi? Deməli, Hacı müəllim, bu uşaq anadan olandan uşaq ayaq üstə durmurdu, gəzmirdi, qətiyyən. Biz 3 yaşına qədər, 2 yaşına qədər biz onu hiss eləməmişik, o bilinmir. O, sonradan bilinir. Sonradan bilinəndən sonra biz artıq başladıq həkimlərə müraciət etdik və o vaxtdan indiyə qədər də biz onunla məşğuluq. Və o həkimlərin köməyin nəticəsində uşaq ayağı da durur və gəzir də. Yüngül serebral iflic deyil. Sağlam uşaqların böyüməsi bizim Azərbaycanımızın gələcəyi üçün xoşbəxt bir gələcəkdir. Əsas budur. Çox doğru. Я про Назрин говорила. Я хочу, чтобы вы тоже... Да. Ну, Назрин пришла с диагнозом детский церебральный паралич. К сожалению, потом уже выяснилось, что... Назрин бизе ушах церебрал паралич что есть еще дополнительная проблема подвывих тазобедренного сустава, причем с обеих сторон. Digər problemi isə əzələ boşluğundan əzir çəkirdi. То есть это та проблема, которую, в принципе, должны были выявить в роддоме, но по какой-то причине не выявили. Onun problemlərini əslində doğum evində artıq açıqlaması olmalı idi, amma nədənsə bunları bilməyiblər. Onlar ekizdilər. И на данный момент, собственно, это последняя проблема, которая осталась, потому что с той стороны, где подвывих был небольшой, там мы видим, что потихоньку сустав встает на место. А с другой стороны, сустав полностью вышел со своего места, и там пока не очень понятно, что делать. Я Самира, Хасанды Назрин Вальдени. Анадан гәлмәді. Bir yaşına yaxın biz hiss eləmişik. 4 yaşında başlayıb ölümür gəzməyə, bəzi müalicələrlə. 3 həftəyə yaxındır biz Beyl David Center mərkəzə gəlirik. Gələndən də ki, az müddətdəsində gəlirik, ancaq ki, dəyişiklər hiss eləmişik və həqiqətən bu bizi çox sevindirir. Başqa mərkəzlərdə olmuşuq, müalicə elətdirmişik. Yəni, 1 yaşında müalicə edək, indi 12 yaş var nəzirin. Yəni, dəyişiklər var idi, amma bura gələndən sonra yəni, istədiyimiz o effekti daha çox hiss eləmişik. O, məsəl üçün, ayağını içəri çox əyirdi, sol tərəfdədir nəzirində problem. Ayağında dəyişiklik hiss eləmişik. Pirəkənləri düşəndə hiss eləyirik ki, sərbəst düşə bilir, yavaş-yavaş başlayıb üzə düşməyə. Əvvəl qorxurdu düşməyə, həm özündə arxanlıq yaranıb, həm də ki, hiss eləyirik ki, dəyişiklik gedir. Və ondan əlavə, məsəl üçün, ayağını çox qaldıra bilmirdi yüksəyə, hərəkətlərində çox aktivliyi vardı, belə deyim. Tam elə bil 100% tarazlığı yoxdur nəzrinin. Elə bil 90% kimsə dəyəsə, riski ona yıxıla bilər. Ya pləkəni çıxıb düşəndə, sərbət çıxıb düşə bilmirdi. Sürətli, məsəl üçün, qaçmaqdır, bu problemi var, o yoxdur. Az bir müddətdə deyib ki, inşallah ona köməkliyindən, tabi ki, köməkliyindən nəticə olacaq.